Vətəni sevmək özünü onun bir hissəsi hesab etməkdir. Havasını, suyunu, torpağını qorumaq, bir qarışını belə yad elliyə qıymamaqdır. Lazım gəldiyi an bu yolda düşmənin canını belə almağa hazır olmaqdır. Yalnız o vaxt vətən qarşısında borcunu qismən də olsa yerinə yetirmiş hesab oluna bilərsən. Məmmədov Seymur Qəhrəmanoğlu 18 sentyabr 1971-ci ildə Füzuli rayonunda dünyaya gəlib. Orta təhsilini burada alıb. 1988-ci ildə Azərbaycan Politexnik İnstitutunun elektrotexnika fakültəsinə daxil olur. Ali təhsilini başa vurduqdan sonra hərbi xidmətə yollanır. Vladimir vilayətinin Kavrov şəhərində və Almaniyada artilleriya üzrə kurs keçir. Daha sonra Ukrayna Respublikasının Çernigov şəhərində xidmətini davam etdirir. Hərbi xidməti başa vurduqdan sonra vətənə qayıdaraq milli ordu sıralarına qoşulur. Seymur gənc olmasına baxmayaraq, döyüşün ən qaynar nöqtəsində rəşadətlə vuruşurdu. 11 nəfər əsgərin mühasirədən azad edilməsi, əsirlərin xilas olunması, bir neçə kəndin mühasirədən çıxarılması onun böyük şücaəti hesabına mümkün olur. 1992-ci ilin 1 aprelində isə Məlikcan kəndi uğrunda qızğın mübarizə gedirdi. Hər birində 10 nəfər olan 15 erməni postu darmadağın edildi. Düşmən snayperi əskərlərimizi addım-addım izləyirdi. Bu güllələrdən biri də Seymurun həyatını yarda qoydu. O, vətəni uğrunda bir an belə tərəddüd etmədən atıldığı döyüşdə həlak oldu. Azərbaycan Respublikası Prezidentinin 11 avqust 1992-ci il tarixli 131 saylı fərmanı ilə Məmmədov Seymur Qəhrəmanoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. O, Bakı şəhərində Şəhidlər xiyabanında dəfn edilib. Təhsil aldığı orta məktəb şəhidin adını daşıyır.